Salam canab Prezident İlham Əliyev. Mən Şamiyeva Valentina İvanovna. 54 yaşım var. Milletim Rus. Azərbaycan vətəndaşıyam. Burada yaşayırım 36 yaşı. İl. Özüm qramatlı deyiləm. Onunla görə yarısını Rusça, yarısını Azərbaycanca danışırım. Məni bağışlayın. Ərim Qarabağ veterandır. Mən sizə şikayetim var. Xahiş edirəm, ma kömək eləyin. Məni bu prosbəsi qulasın. Və kömək eləsin məni siz. Prezident İlham Əliyev. Mənim oğlum 2019-cu ildə işləyirdi zavodda. Öz dostuyla dalaşıblar. Söz söhbət olubdu ki, mənim oğlu onu vurubdu üzünə. Dost yıxılıb, ancaq ayağına, dalında ilişib, dəmirinə yıxılıb. Başına görə kaski olmadı, o başını əzildi. Mənim oğlu onu orada götürüb, çarıb skoru pomişi özü aparıb balinsiyaya. 9 gün yatdı o balinsada. Hər şey yaxşı oldu. Sağ salamat oldu. Ancaq problem nə oldu? Ona sonra başladı problem. Sonra başladı sledstvo aparmağa. Polislər gəliblər. Zavodda kamera yığışdırıblar. Kamera yığışdırıblar. Zavodda işləyənlər böyləri. İstəmədilər problem olsun orada. Ona görə dedi ki, biz özü problemi düzəldəcək, hər şey eləyəcək. 3 ay tak helə qalıbdı. 3 ayını sonra zavodu böyləri, mənim oğlu çarıflar, dedi ki, bəs polislər pul istəyiblər. 10.000 manat pul istəyiblər. Mənim oğlu dedi ki, mənim elə pul yoxdur. O da dedi ki, biz nə qarırıq? Mən onu bilmirəm. Ancaq mənim elə də kazaristi var. Orada zavodda 5.000 manat pul veriblər. Qalan biz üstünə qaldı. 5.000 manat. Yenə mənim elə şey olmadı. Mən dalgi vləzla. Pul götürmüşəm prosentayla. O da çox bağaqdıma gəldi. Nə oldu evində, iş, hər şey, mən satmışam, eləmişim, o ancaq prosenti verə bilərdi. Biraz düzəltdim pulu, onlara apardım, polislər mənim pulu istədilər. Adı xələ çəkməmişim, bu çəkmirim bunlara da adları. Xabaq lazımdırsa, deyəcəm. Xabaq mən getdim, sledovatilə soruşdum ki, mənim oğlum, mənim dokumenti göstərin, ekspertizi göstərin. Onlar mənə deyiblər ki, sənin oğluna heç nə yoxdur burada dokumentarı. Sənin oğluna nə var ki, sən düşdü o dalında. Gospodin prezident, vı prestavit, siz baş... Yolda. Вот, посмотрите на фотографию. Bu şəkilə baxın. Yolda götürüblər, bax, bunları hamısına. Которого менім оглом ворду этого мальчика, бо оглану ворувто. Йолда гетрюфляр оно формасына. Бу шакілда бахым, президент Ильхам Әлиев, ялварым сізе. Бу йолда гетрюфляр баршық әрзесі гетрюфляр ки, бу дүздүл. Dirdi ki, bu barışıq forması ki, ancaq yol yazıbdı ki, hissət içində yazmadılar. Ona sonra 9 ay mənim uşağı çağırmadılar, eləmədilər ki. 9 ay sonra mənim uşağı tutublar. Bax, bu şəkilə görə tutublar, aparıblar. Aparıblar onu. Kürdəxaniyə, o orada 8 ay olmuşdu, məhkəmə oldu. Məhkəmə oldu, 3 dəfə məhkəməsi olubdu. Mən ox qapı qalmadı, mən getmişdim, Ədiliyyə Nəzəriyyə getmişdim, Şurasiyyə getmişim, Hüquq Şurasiyyə getmişdim, Generalnim Prokuroruq
Все у меня есть документы. Здесь все-все документы, все письма. От общины даже, от себя, от русской общины у меня все-все есть, подготовлено. Но никто меня не слышал. Уважаемый хурметли президент Ильхам Алиев, умоляю вас, помогите, помогите. Только вся надежда на вас. Мен сизе кюме истерим ки, анзак сиз ма кюме ля билясыз. Ялварым сизе. Менен депса, чок, якши данышмырым. Өзім gücünü tuturum sizi o söz danışmağa. Küme isterim sizde, yalvarım size. Ben özüm hürmetli prezident İlham Aliyev. Üç tane mekeme oldu. Ondan sonra benim oğlu 8 ay verifler. Üçüne. 8 ay yatmıştı. Sonra onu bırakıflar 8 ayında sonra. 3 mekemede sonra. Cere çeken oğlan birinci günde, dalaşında günde o hiç vakti erze yazmadı. O dost olmuştu. Beni ana diyor ki. Hiç vakti o ağlayırdı. Mekemede durdu ağa. Orada dedi ki ben bu oğlan o benim kardeşim. Ben onun hiç ne yoktu. Onlar beni işitmediler. Onlar onu da işitmediler. Hiç kim kulasmadılar ki. Hiç böyle bakmadılar, ilemediler. Hürmetli prezident, yalvarım size bu işe yakşı yakşı bakın. Yalvarım size. İndi sonra apelyasyona sonra protest verifti. Prokuror protest verifti. Onlar spor oluftu. 3 defa mekemede spor oluftu. 126 уголовного кодекса прокурор yazıftı. Ben bunlar başa düşmüyorum. Çok gramatın dölüm ben. Mekeme verifti, 131 statyası verifti. Onlar spor olufdu. Ona sonra prokuror protest verifti. Apelyasiya. Apelyasiya onun sözü bağmıştı. Prezident İlham Aliyev, yalvarım size. O düzgün dol. Bir şiliye, bir şiliye. 3 yıl verifti. Apelyasiya 3 yıl verip benim oğluma. Ben düze bilmiyorum. İlham Gedarovic, yalvarım sizi, umalayım sizi. Ne olur, küme eyleyin ma. Bu düzgün değil. Benim oğlum pişin hareket edersen, ben iş vakti başı kaldırabilmiyorum ki demeyeceğim. Ama benim oğlum istedili şey eylemedi ki. Onu boyunca öyle şey koyduğunu ben bilmiyorum, göze bilmiyorum. Ancak biz ailesi ancak o yakışı işleyirdi. Benim erim Aşta mat alırdı ki. Gene ben işte demirim. Benim oğlum bizi saklayırdı, işleyirdi. Cavandı. Yalvarım sizi. Pis nereketi onu. Hiç ne yoktu. Yalvarım sizi. Subaydı. Yalvarım sizi. Onu hayatı bozmasınlar. Kümeyliğin onu hayatıma. Yalvarım sizi. Kümeyliğin. Siz hame kümelirsiniz. Mihriban Hanım yalvarım sizi. Siz ma kümeli. Anan kimi kümelirsiniz ma. Göze bilmiyorum ben. Kümeyliğin. Teşekkür ederim sizi. Kümeyliğin.